sürgün olunmuş arzular. Üçüncü isə. İlk dəfə qumar oynadığım gün, dünən olmuş kimi, baxmayaraq ki, üzərindən 15 il keçib, yadımdadır. Yaddaşım elə güclü olmasa da, sanki o günü qəsdi olaraq öz köksündə müdafiə etmişdi. Elə də zəngin bir ailədə doğulmadığım üçün, atamın vəfatı ilə birlikdə, bütün ailə yükü, hər zaman olduğu kimi, yaş cəhətdən böyük olduğuma görə, mənim çiynlərimə buraxılmışdı. Atamın hər zaman bir ehtiyat variantı olduğu üçün, ondan geriyə qalan pullarla bir müddət keçinməyimiz mümkün oldu. Lakin, hər şey bütün tərəfləriyle əks etdirəcəyim üçün, bunu da qeyd etməliyəm ki, mən ailəmin keçinmə yükünü qaldıracaq qədər möhkəm iradəyə sahib biri deyildim və buna görə də müftə yollardan pul axtarmağa başladım. İlik bir aprel sabahında pul tapmağın yollarını düşünərkən, dar küçəmizdə atamın bir dostu ilə qarşılaşmışdım. Daha düzgün qeyd etsək, iri cüssəli, sıx qara saçları və burnu sanki bir qarğa burnuna bənzəyən, gözləri isə xırda və içəri batmış olan bu adam özünü atamın dostu kimi təqdim etdi. Aramızda şablon söhbətdən bir qədər sonra mənə görüşməyi təklif edərək, vaxt söyləyib yanımdan uzaqlaşmışdı. Ertəsi gün dediyi vaxtda təyin olunmuş yerdə onu gözləyirdim. Hələ də tanımadığım bu adamın, düzdür, məni səmimi şəkildə salamlayıb mehriban davranmışdı. Dəvətini nədən ötürü qəbul etdiyimin fərqində olmasam da, bu haqda düşünməyi buraxıb, onun əlimdə olmayan səbirsizliklə gözləməyə başladım. Görüş yerimiz şəhərin heç də komfortlu sayılmayan, aşağı təbəqəli əhalinin yaşadığı, küçələrin birində yerləşən, sadə görünümə malik olmuş, təmirə möhtaz bir kafe idi. Naməlum adam məni heç də çox gözlətməmiş, yerimizdə əyləşdikdən bir neçə dəqiqə sonra qapın astanasında görünmüşdü. Məni görən kimi səmimi şəkildə salamlayıb, qarşımda əyləşdi. Hal-hazırki vəziyyətdə bir ailənin başçısını itirməsi təbii ki, ailənin ilk növbədə dolanışıq tərzinə ağır bir zərbə vuracaq. Bugün cəmiyyətimizdə təəssüflər olsun ki, çətin vəziyyətdə qalan bir ailənin qalxınmasına yardım etmək əvəzinə, onun düşdüyü bu ağır vəziyyəti görməzdən gəlməklə kifayətlənir. Daha sonra təbii bir hadisə olan ölümün yaratdığı məfhumun nəticələri ağ bir kağızın üzərinə düşmüş qara bir ləkə kimi elə genişlənir ki, nəticədə bu ləkə bütün ailənin məhvinə gətirib çıxarır. Mən bu qara ləkənin məzmununu sizə məmnuniyyətlə izah edə bilərəm. Məsələn, imkansızlıqdan əziyyət çəkən ailənin həddi buluğa çatmış olan gözəl qızı azlıq yükünün gətirdiyi problemləri aradan qaldırmaq üçün fahişəlik peşəsini mənimsəyəcəkdir. Ya da belə bir hadisə ehtimal oluna bilər ki, ailəsi qızı gözdən çıxarıb imkanı yerində olan qoca bir zadəkanla evləndirsin. Nəticə olaraq ən yaxşı ehtimal bir qızın, parlaq bir gələcək olan bir qızın həyatı elə atası kimi əlindən alınacaq. Həyatımız yalnız əlimizdən öldüyümüz zaman alınmaz. Bir insan yaşamaq istəmədiyi bir mühitdə yaşayır, içindən gəlmədiyi hərəkətləri edirsə, onun həyatı çoxdan əlindən alınmış deməkdir. Ailədə yaşayan gənc qız hələ atasından sonra həyatını qurban verən insanların arasında ön sıranı təşkil edənlərdən yalnız biridir. Həyat yoldaşını itirmiş və ehtiyac içində çırpıranaq yaşamağa çalışan ailənin anası həm qızının düşdüyü vəziyyəti, həm də yaşamaq üçün çarəsiz çırpıntılarının gətirdiyi yükü ilə nə dərd edərək həyatını sənə əmin edə bilərəm ki, qısa müddətdə ölümə təslim edəcəkdir. Növbəti mərhələnin qurbanı isə öz dirayətini qoruyub saxlamağa çalışsa da, həyatda söykəndiyi dayağını itirən sənin kimi gənc oğlanlar olacaq ki, onların da sonu ya müflis və kimsəsiz bir yaşam ya da acı bir ölümlə nəticələnəcək. Uzun nitqini bitirdikdən sonra məni baxışları ilə müəyyən müddət süzmüşdü. Sanki ağzından çıxan sözlərinin üzərimdə hansı təsir buraxacağını görmək istəyirdi. Bir müddət baxışdıqdan sonra dalğın şəkildə gülümsəyib sözlərinə davam etdi. Lakin heç də həmişə söylədiklərim həyata keçmir. Bir şeyi tam dərk etmək lazımdır ki, yaşadığımız həyatda mütləq bir anlayış mövcud deyil. Hər şeyin nisbili üzərində qurulmuşdur. Bəs ölüm? Sualımdan ötürü duruxmuşdu. Sanki ani verilən bu sualı məndən gözləmirmiş kimi gəldi mənə. Ölüm, bəli ölüm, bütün tərəflər ilə mütləq baş verməli bir hadisə, qaçılmaz məfhum, gizlənilməsi mümkün olmayan sondur. Bir müddət ətrafa ağır bir sükut çökmüş, naməlum dostum isə bu səssizliyi pozmaq üçün heç bir səy göstərməmişdi.
Nəhayət o qarşısındakı çayı ləzzətlə içdikdən sonra sözə başladı. Mən bir çox səbəblərdən ötürü heç bir zaman evlilik və cəmiyyətin özəyini yaradan ailə haqqında düşünməmişəm. Çünki ətrafımıza baxsaq, görə bilərik ki, ailə başçısını itirməklə məhv olmuş ailələrdən çox azadlıq, hörmət kimi uca məfhumlardan mənfi yönündə istifadə edib, ailələrinə son verənlər daha ön plana keçib. Nəyi nəzərdə tutursuz, dedim, dediklərini anlamağa çalışaraq. Hörmət və azadlıq anlayışları fikrimcə cəmiyyətin özəyini parçalamaqdan çox onu möhkəmləndirməyə xidmət edir. Dediklərinə tamamilə qatılsam da bir əlavə etmək istəyirəm ki, bu əlavənin sənə sözlərimi izah etməsi üçün yetəcəyini zənn edirəm. Belə ki, mən bu anlayışların mənfi yönündən istifadəsini vurğuladım. Yəni, ailənin fərdləri hələ də azadlıq məfhumunun mənasını dərk etmək dərəcəsində deyillər. Ümumi şəkildə ifadə etsək, cəmiyyətin özəyi olan müasir dövr ailələrin əksəriyyətində əxlaqsızlıq yaxud da özbaşınalıq anlayışları azadlıq məfhumu ilə tamamilə səhv salınmışdır. Səni əmin edə bilərəm ki, cəmiyyətimizin düşdüyü bu acınacaqlı vəziyyətin əsas səbəbi yalnız həyatımızın bünövrəsi olan ailə quruluşundakı çatışmazlıqlardır. Bütün bunları anladığımda bu ağır yükün altına girmək üçün hələ də hazır olmadığım düşüncəsinə gəlmişdim və günlərimi hələ də ailə qurmaq üçün hazır deyiləm. Çünki ailədə baş verən problemlərin meydana gəlməsinin əsas səbəblərindən biri də onun qurulması nəticəsində fərdlərin üzərinə düşəcək məsuliyyəti anlamamasından irəli gəlir. Əslində, ətrafımızda baş verən bütün problemlərin həllinin sadə bir düsturu var. Əsas məsələlərdən biri dərk etmə anlayışımızın kifayət qədər zəif olduğuna görə başladığı üçün biraz düşüncə qabiliyyəti və məsuliyyət ailəni ayaqda saxlamağa kifayət edəcəkdir. Sözlərini bitirdikdən sonra gülümsəyib mənə baxdı. Danışdığı kəlmələrin mənasını tam dərk etməsəm də, düşüncə cəhətdən inkişaf etmiş və eyni zamanda dünya görmüş biri olduğunun fərqinə varmaqda çətinlik çəkmədim. Bütün söylədiklərinizə baxmayaraq, mən sənin atan kimi normal bir həyat tərzini seçməmişəm. Təəccüblü baxışlarımı üzərində hiss etdiyi üçün sözlərimin mənasını izah etməyə başladı. Söylədiyim o məsləhət xarakterli sözlərimə baxmayaraq, heç də əxlaq cəhətdən zəngin olan və qibdə olması bir həyat tərzi keçirməkdə olan biri deyiləm. Sadəcə ətrafımda olan şəxslərdən fərqli olaraq, yalnız yaşadığım üçün bayaq dediyim nəticələrə düşünüb varmışam. Bunu qeyd etməliyəm ki, mənim əsas məqsədim atana duyduğum dərin hörmətdən dolayı ailənə yardım etməkdir. Ən azından yaşadığım bu müddət ərzində kimlərəsə yardımımın toxunduğunu bilmək daxil aləmimdə böyük bir təntənə ilə qarşılanacaq. Siz həyatınız barədə həddən artıq mənfi yönümdə danışırsınız. Fəqət mən siz barəsində həddən artıq yüksək fikirdəyəm. Əslində sizin niyə belə düşündüyünüzü anlamaqda heç də çətinlik çəkmədim. Biraz duruxduqdan sonra sözlərimə davam etdim. Özünü müəyyən mənada tənqid etmək müdrikliyin əsas göstəricilərindən biri hesab olunur. Bəli, siz çox müdrik insansınız. Mən bu sözlərimi səmimi qəlbdən söyləyirəm. İnanın ki, siz çox müdrik bir insansınız. Lakin nədənsə, siz mənim sözlərimi acı bir təbəssümlə qarşıladınız. Mən içimdən söyləyirəm bu sözləri. Siz çox müdrik, cümləmi tamamlamağa artıq cəhd göstərmədən sözlərimi yarıda kəstim. Onun acı təbəssümü az sonra gürültülü bir qəhqəhə ilə əvəz olunmuş, bunun nəticəsində ətrafda əyləşən insanların diqqətli baxışları üzərimizə dikilmişdi.